Dörd divar içində puç olan ömür, məhv olmuş xəyallar, hər günü kabus. Hər kəsə həyatda bir qismət düşür, talihi nəs gəldi, neyləsin məhbus. Nəm çəkmiş döşəmə, havasız otaq, köz-közə siqaret, çaydakı bombuz. Dəmir barmaqlardan həyata baxmaq, həsrətin rəsmini çəkməkdir məhbus. Bu qara zindanda yaşam fərqlidir, burada qanun budur, qeyrət və namus. İnsanlıq diplomu verilən yerdir, həyat məktəbində dərsdir məhbus. İncimə, incimə ömrünə düşən bu paydan, hər şeyi görəndir yaradan onsuz. Bizim də arzumuz budur Allahdan, açılsın bu bağlı qapılar məhbus. Bizim də arzumuz budur Allahdan, açılsın bu bağlı qapılar məhbus.